gecə Azərbaycana ayaq basan xaricilər xoş sürprizlə üzləşiblər. Heydər Əliyev Beynəlxalq Hava Limanında Bakıya gələn qonaqlar hədiyə ilə qarşılanıb. Hava limanında sərhəd buraxılışı məntəqəsində gömrük nəzarətindən keçən turistlərə Azərbaycan şiniyyatları təqdim olunub. Aksiya Dövlət Turizm Agentliyinin təşəbbüsü, Asan Viza Xidməti və Dövlət Sərhəd Xidmətinin dəstəyi ilə təşkil olunub. Sərhəd buraxılış məntəqəsində gömrük nəzarətindən keçdikdən sonra pasportla yanaşı hədiyə qutusu alan əcnəbi vətəndaşlar təəccübləniblər. Qonaqlar xüsusi qarşılanma mərasimindən çox razı qalıblar. Sərhədçilərə bu diqqət üçün təşəkkürlərini bildiriblər. Balaca qonaqlar isə vaxt itirmədən dərhal bu şirin hədiyənin dadına baxıblar. Üzərində Azərbaycana xoş gəlmişsiniz yazılan qutularda milli şirniyyat növləri, şəkər pura, paxlava hədiyə olunub. Bundan əlavə turizm günü ilə bağlı Baku City tur avtobuslarındakı turlara 50% endirim imkanı verən kartlar da qonaqlara təqdim olunub. Bu kartla qonaqlar Bakının turistik yerlərini yarı qiymətə ziyarət edə biləcəklər. Azərbaycandakı ilk addımlarında bu cür qarşılanan turistlər üzləşdikləri xoş sürprizlə bağlı dərhal sosial şəbəkələrdə də statuslar və şəkillər paylaşıblar. Aksiya 27 sentyabr Dünya Turizm Günü münasibəti ilə keçirilir. Gün boyunca Bakıya gələn hər bir turistə belə hədiyyələr təqdim olunacaq. Fərəz Sabirqızı, CBC.